Əsas təbəqədən olanların maddi rifahının yaxşılaşdırılması üçün davamlı tədbirlər görülür. Bunu Prezident İlham Əliyevin sərəncamına əsasən pensiya kapitallarının indeksləşdirilməsi ilə bağlı keçirilən mətbuat konfransında Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişov deyib. Onun sözlərinə görə əmək pensiyalarının artırılması iki hissədən ibarət olmaqla aparılır. Birinci hissədə əmək pensiyalarının sığorta hissəsi 11,4% artırılır. Belə ki, vətəndaşlar fevralda pensiyalarını alarkən həm fevralın, həm də yanvarın artımı ilə birlikdə alacaqlar. Pensiyaların növbəti artımı 1 milyon 140 min pensiyasını əhatə edir ki, bu da 93% pensiyası deməkdir.